Salam, hər vaxtınız xeyir olsun. Əziz müdavimlər, mən Fərid Qafarov. Bu gün sizinlə bağça müdirlərinin işə qəbulu üzrə hazırladığımız sınağın izahına baxırıq. Keçək birinci sualımıza. Birinci sualımız anaqram bölməsindən bir sualdır. Bu sualımızda meteorit, barometr, voltmetr, termometr, dinamometr. Bunlar hamısı cihazdır, amma meteorit cihaz deyil. İkinci sualımız şifrələr bölməsindən bir sualdır. Gəlin baxaq sualımıza. İlk öncə hərflərimizi tapırıq. Nə edirik? Verilmiş hərflərin sonuncu hissəsinə baxsaq, 3 dənə q var və 3 dənə də 3 var. Deməli, q'larımız oldu 3. Həmin dəqiqə üzərinə qeyd edin ki, gözünüzün qabağında olsun hansı hərf olduğu. O zaman 2 dənə də a'mız var, sonda 2 dənə də 8'imiz var. Gəlin, harada q varsa yerinə 3 yazaq, harada a varsa yerinə 8 yazaq. Artıq biz buradan görürük ki, 3'lər a oldu, 8'lər də oldu q. Yox, üzr istəyirəm, əksinə. 3'lər oldu q, a'lar da oldu 8. Buradan da onda 9'umuz bizim olur nə? Ş hərfi. Onda şaiqin şifrəsi deməli 9, 8, i olur 0. İlərimiz 0 tapdıq. Biz onda buradan qişanın şifrəsini tapsaq 30'dan başlayacaq. 30'dan başlayan bu şifrəmiz var. Onda ş olur 9. Deməli biz buradan tapmışdıq şaiqi, qişanı. İndi biz buradan ş hərfinin 9 olduğunu biliriksə, aşıq sözünün şifrəsini tapsaq 89'dan başlayır. 89'dan başlayan bizdə 2 dənə şifrə var. 8903, bizdə 8963. 8903 aşığın şifrəsi olduğuna görə onda 8963 də olur aşığın şifrəsi. I hərfi də 6 olanda onda deməli qısanın şifrəsi olur 36 ilə başlayan, yəni birinci 36 48. Bizdən qaçırğa sözünü soruşursaq q'nı tapdıq 3. A'nı tapdıq 8, s'nı tapdıq 4, i'nı tapdıq 6, r hərfin şifrəsini bilmirik, g hərfini bilmirik, a hərfimiz də bizim oldu 8. Deməli şifrəmiz 38, 46 ilə başlayır. B variantını silərik. Burada 49'dur. D-ni də sildik. 7 də 38, 96'dır. Yeni də sildik. A variantında 2 dənə 2 yanaşı ola bilməz. Çünki bizdə r ilə g fərqli hərflərdir. Cavabımız oldu C variantı. Üçüncü sualımız analogiya bölməsindən bir sualdır. Baxın, pilləkən pillələrdən ibarətdir. Qatar nələrdən ibarət olur? Vaqonlardan. Dördüncü sualımız yenə analogiya bölməsindən bir sualdır. Baxın, buğdadan un hazırlanır. Ondan çörək. Burada süddən qatıq hazırlanır, qatıqdan da ayran. Bəzi halı tələbələr deyir ki, mənim cücədən toyuq olur, toyuqdan yumurta. Yox. Cücədən toyuq olur. Amma toyuqdan biz nə hazırlayırıq? Yemək hazırlanır. D variantı səhvdir. Məsələn, ağacdan kitab, kitabdan kağız olmur, ağacdan kağız olur, kağızdan kitab olur. Hərfdən mətn olmur, hərfdən söz olur. C-ndə çıxırıq. Mürəkkəbdən deyəcək alınmır. Şura A variantı. Baxaq, 5-ci sualımız ardıcılıqlar bölməsindən aid bir sualdır. Bu sualımız Fibonacci qaydasından həll olunur. Yəni 4-dən 5-in cəmi 9 eləyir, 5-in 9-un cəmi 14, 9-un 14-ün cəmi 23, 14-dən 23-ün cəmi 37, 23-dən 37-nin cəmi 60, 37-nin 60-ın cəmi 97 bu ardıcılıqla gedir. Cavabımız olur D variantı. Bu 6-cı sualımızda mətn məntiq təhlil bölməsindən bir sualdır. Bu tip sualları işləyərkən ilk öncə cədvəl qurun. Hansı parametrləri var? Birinci ad parametrləri var. Bizdən istəyən adı var, 5 dənə adımız var. 5 hissədən ibarət quracağıq cədvəlimizi. Baxın, birinci bizdə nədir? Fərid, Araz, Elvin, Şahin və Kənan. Sonra isə texniki, qablaşdırma, quraşdırma, daşıma və nəzarət. 5 dənə bunların nəyi var? İxtisasları var. Texniki,
Biraz yaxınlaşdıraq. Qablaşdırma, quraşdırma, daşıma və nəzarət. İndi isə görək nə deyir. Deyir, fərid ya texniki ya da quraşdırma bölməsində işləyir. Bunu deməli, fərid digərlərində işləyə bilmir. Yəni, qablaşdırmada olmur, daşımada olmur, nəzarətdə olmur. Araz ya qablaşdırma ya da quraşdırma bölməsində işləyir. Qablaşdırma ilə quraşdırmada işləyirsə, onda texnikdə işləyə bilməz, daşımada işləyə bilmir, nəzarətdə işləyə bilməz. Elvin ya texniki, ya daşıma, ya da nəzarətdə işləyir. Onda qablaşdırma ilə quraşdırmada işləyə bilməz. Şahin ya daşıma, ya da nəzarətdə işləyirsə, onda deməli, nə texnikdə olmur, nə qablaşdırmada olmur, nə quraşdırmada olmur. Kənan isə ya daşıma, ya da quraşdırmadadır. Daşıma və ya quraşdırmadadır, onda texnikdə olmur, qablaşdırmada olmur və nəzarətdə də olmur. Cədvələ baxan kimi görürüm ki, arazda bir dənə qalır qablaşdırma. Onda araz digər ixtisasda da işləyə bilməz. Gəlin görək bizə nə deyir. Aşağıdakılardan hansı mütləq doğrudur? Elvin texniki bölmədə işləyir. O haqda dəqiq məlumatımız yoxdur. Quraşdırmada ola bilər. Şahin nəzarət bölməsində işləyir. Şahin nəzarətdə də ola bilər, daşımada da ola bilər. Dəqiq məlumat deyil. Araz qablaşdırma bölməsində işləyir. Həqiqətən də tapmışdıq ki, Araz qablaşdırmada işləyir. Cavabımız oldu C variantı. Bax, 7-ci sualımız fiqur analogiyası bölməsində bir sualdır. Baxın, birinci bu şəkildən bu şəkil necə alınır? Bunu elə bilin ki, 180 dərəcə sadə əqrəb istiqamətində fırladırıq. 90 dərəcə fırlatdığımız zaman bu hissə düşür sol tərəfə. Və bir dəfə də 90 dərəcə fırlananda olur yuxarıda bu formada. İndi eyni ilə bu şəklimizi biz 180 dərəcə sadə əqrəb istiqamətində fırladırıq. Bir dəfə 90 dərəcə fırlatdığımız zaman bu qarmaq hissəsi düşür aşağı. Bir dəfə də 90 dərəcə fırladanda bu olur sol tərəfdə. Və diqqətlə bilməlisiniz ki, bunun aşağı hissəsi belə bir xətt olur. Yəni, belə bir düz xəttimiz var. Cavab variantlarına baxanda doğru cavab variantımız yalnız B-də var. Qarmağı sol tərəfdə olan. Baxın, 8-ci sualımız yenə məntiqlər bölməsindən bir sualdır. A, B, C və D avtomobillər soldan sağa nömrələnmiş 1, 2, 3 və 4 nömrələr dayanır. Deməli, 1, 2, 3, 4. Amma B avtomobilləri yanaş dayanıb. Aynən bir 1, 2 də ola bilər, 2, 3 də ola bilər, 3, 4 də ola bilər. C avtomobili isə B və D-nin avtomobillərin arasında dayanıb. Deməli, B ilə D-nin arasında C var. Bir bu şərt daxilində ödənir. Bir də B ilə D-nin arasında C bu şərt daxilində ödənir. Və bizə deyir ki, A və B avtomobillər yanaş dayanıb. Aynən B-ni bu formada yanaş dayandıra bilərik. Və yaxud da ki, aşağıdakı şərtdə D, C, B də yazıb A-nı buraya yaza bilərik. Yəni, bu şərtdə ödənmiş olur. O zaman bizdən soruşur ki, C avtomobili neçə nömrəli dayanacaqda ola bilər? Yuxarıdakı şərtdə C oldu 3-də, aşağıdakı şərtdə C hər iki ehtimalda 2-də olur. Deməli, C 2 və 3-də ola bilər, o da B variantı. 9-cu sualımız cədvəl məsələsidir. Belə bir cədvəlimiz verilib, bizə deyir ki, yuxarıdakı cədvəldə bir sahədə yetişdirilən 5 növ bitkilərin yetişdirildiyi sahələr və bu sahələrdən əldə olunan məhsul miqdarları verilmişdir. Bu bitkilərin yetişdirildiyi ümumi sahənin neçə faizinin lobya yetişdirilmişdir? Ümumi sahəmizi tapsaq hamısını toplayırıq. 3000, 2700, 5700 plus 6000, 11700 plus 300 elə də 12000. Həmişə ümumini biz götürürük 100%. Bizdən soruşulan isə lobya yetişdirilən sahədir, o da 6000'dir. Onda 6000'imizdə olur x faiz. Bunu tənasüb kimi eləsək, x bərabərdir 6000 vuraq 100 bölək 12000. 6000 ilə 12000 ixtisar edir 2 eləyir, 100'ü də 2 böləndə eləyir 50%. Cavabımız olur C variantı və yaxud da ki, belə baxa bilərsiniz ki, 12100% isə 12000'in yarısı da 6000. Onda 6000'də 100%'in yarısı olur, 50% olur. 10-cu sualımız tərəzilər bölməsindən bir sualdır. Gəlin baxın. Sol tərəfindən sol tərəfi, sağ tərəfindən sağ tərəfi toplayaq.
Sol tərəfdən sol tərəf topladığımız zaman buraya gəlir 2 dənə ağ dairə və bir dənə də qara dairə. Burada isə 3 dənə üçbucaq gəlir. Və diqqətlə baxın, bunlar bir-birinə bərabərdirsə eyni olanları silməliyik. 2 dairə ilə 2 dairə, bir üçbucaqla bir üçbucaq silindi. Sol tərəfdə qaldı 1, 2, 3, 4 dənə qara dairə, 2 dənə də üçbucaq. Buradan belə bir nəticə çıxır ki, onda bir dənə üçbucağımız 2 dənə dairəyə bərabərdir. Bir burada, bir burada. Bu üçbucağımız da bir burada, bir burada. 2 dairəyə bərabərdir. Bizdən bir üçbucağı soruşur. Tapdıq ki, 2 dairəyə bərabərdir. Bax, 11-ci sualımız. Deyir, aşağıdakılardan hansı həyat pozan istifadə etmədən rəsm çəkmək sənətidir cümləsi mənaca ən yaxındır. Bəziləri yaşamağı bir sənət olaraq qəbul edir. Xeyr. Bu verilən cümləyə uyğun deyil. Yaşanan hadisələri geri qaytarmağın yolu yoxdur. Bəli. Baxın, pozan istifadə etmədən rəsm çəkməkdir. Həyat. Yəni, biz yaşanmış hər hansısa bir hadisəni geri qaytara bilmirik. Baxaq, 12-ci sualımız. Belə bir dairəvi diaqramdır. Dairəvi qrafikdir. Bizə deyir ki, aşağıdakı dairəvi qrafik arpa, buğda və qarğıdalı yetişdirilən sahənin bir hissəsini göstərir. Arpa yetişdirilən sahə 150 hektardır. Yazarıq buraya 150. Qarğıdalı yetişdirilən sahə neçə hektardır? Baxın, dairəvi qrafiklərdə daxili bucaq 360 olur hamısı. 150 burada, 90 buradadırsa, bu eləyir 240. Ona deməli, bura qalır 120 dərəcə ki, bunların cəmi eləsin 360. İndi diqqətlə baxın. 90 dərəcədə 150 hektar olubdur. Onda 120 dərəcədə də olar x hektar. Buradan x bərabərdir. 120 vuraq 150 bölək 90. 120-ni 150-yə vuranda eləyir 18.000. Onu da 90-ı böldüyümüz zaman alacağıq necə? 200. Yəni B variantı. Bax, bu sualımıza deyək, qrafikə görə 2006-cı ildə metro və avtobus sərnişinlərinin sayı arasındakı fərq nə qədərdir? 2006-cı ildə avtobus sərnişinləri olub 60 dənə 100. 60-ı 100-ə vuranı, yəni 6000. Metro sərnişinləri isə 2006-cı ildə olub 30 dənə 1000. Yəni 30.000. Bunlar arasındakı fərqi tapdığımız zaman 30.000-dən 6.000 çıxanda eləyir 24.000. 14-cü suala baxaq. Deyir, atanın 31, həmin deyək qeyd edin. Ata 31. Oğlun da 9 yaşı var. Neçə ildən sonra deyirsə, hər birinin üzərinə x gəlirik. X il, x il. Atanın yaşı oğlunun yaşından 3 dəfə çox olar deyirsə, oğlunun yaşını 3-ə vurursunuz ki, atanın yaşına bərabər olsun. Sadə bir tənlikdir. 31 plus x bərabər 3 vuraq 9, 27 plus 3 vuraq x, 3x. 3x-dən x çıxanda qalır 2x bərabərdir 31-dən 27 çıxanda 4 eləyir. Buradan x bərabərdir 4 bölək 2 elədi 2. 2 ildən sonra atan olur 33 yaşı, oğlun da olur 11 yaşı. Həqiqətən də baxın, atanın yaşı oğlunun yaşından 3 dəfə çox oldu. 15-ci sualımıza baxaq. Deyir, 60 yerlik avtobusda oturacaqların 25% dolmuşdur. 60 yerdir. 25% nə deməkdir? Yəni onun 4-dən biri. Və yaxud ki, faizini tapa bilərsiniz. 60 vuraq 25 bölək 100. 100 ilə 25 ixtisar qalır 4. 60 da 4-ə bölən eləyir 15. Bunun 15 yeri dolub. Onda 45 yeri də avtomatik qalır boş. Sonra deyir ki, dayanacaqda 5 nəfər düşdü. Doludan 5-i gedəndə qalır 10. Onda avtomatik olaraq boşunda 45 nəfər neyinir? Artıq olur 50 nəfər. Yəni 5 nəfər artır. Bu doluda 50. Sonra deyir ki, 26 nəfər mindi. 26 nəfər mindiyi zaman dolu olur 10 nəfər idi. 26 da minəndə oldu 36 nəfər. Boşdan isə deməli 26 nəfər neynədə çıxırıq. Olur 24 nəfər də boş. Bizə deyir, oturacaqların neçə faizi boş qalar. Ümumi oturacaqlarımız 60-dır. Bu bizdə 100% təşkil edir. Boş qalanlar da 24 oldu. Bu da bizdə x% təşkil edir. Buradan x bərabərdir. 24 vuraq 100 eləyir
2400 onu da 60'a böldüyümüz zaman alınır 40%. Yəni B variantı. Və yaxud da ki, belə eləyə bilərsiniz. 24'ü bölərsiniz 60'a, vurarsınız 100'ə. 24 bölək 60, vuraq 100. Bu qaydanı tapa bilərsiniz. Yəni 40% almış olacaqsınız. Bugünlük sınavımızın izahı bu qədər. Əgər siz də bu tip videoların gəlməni istəyirsinizsə, videonu bəyənməyi, dostlarınızla paylaşmağı, kanala abunə olmağı unutmursunuz. Sağ olun, növbəti videolarda görüşənədək.